canlı tele efirimizdə. Bəli, Natəvan Abbaslıya hal-hazırda bağlanırıq. O tək deyil, onun həm söhbəti Xalça Elmalatxanasının əməkdaşı Səbinə Mayılovada. Sabahınız xeyir olsun. Ötürük estafeti sizə. Sabahınız xeyir olsun dostlar. Sizleri ve tamaşaçılarımızı salamlayıram. Ve sizin de gördüğünüz gibi ben hal-hazırda xalça sexindeyim. Ümumiyyətlə xalça sexində gün ərzində hansı xalçalar toxunur ve bu da iş prosesindən ibarətdir. İstərdim ki bu haqda daha ətraflı məlumatı xalça sexinin əməkdaşı Səidə Mayılova məlumat versin. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Səidə xanım, sexdə adətən hansı xalçalar toxunur sizdə? Artıq bir ilə yaxındır ki, fəaliyyət göstərən xalça emalatxanamızda bu zamana qədər istər klasik, istər dekorativ növ xalça nümunələri toxunur. Hal-hazırda bizdə daha çox Qarabağın bütün atributlarını, eləcə də Qarabağın tarixi abidələrini özündə əks etdirən dekorativ süvenirli xalça nümunələri toxunur. Ölçüsündən asılı olaraq yəqin ki, bunların hazırlanması da müəyyən qədər vaxt aparır. Nə qədər vaxtı başa gəlir? Məsələn, ən böyük xalçamızın toxunma vaxtı bir ay, bəzən bir aydan daha çox. Kiçik süvenirli olan xalçalarımız isə bir həftəyə, lap kiçiklər isə daha çox bir neçə günə başa gəlir. Burada at formasında olan xalçalarımız da var. İstərdim ki, bu haqda məlumat verəsiniz. At formasında olan xalçalarımız deyərdim bir yenilikdir. Heç bir arxası maqnitli olan xalçalarımız dekorativ, yəni hər yerə hədiyyəli kimi istifadə oluna bilən çox gözəl hədiyyəlik bir xalça nümunəsidir. Nə qədər zaman başa gəlir? Əgər sifariş olaraq bir həftə öncədən hazırlanması isə 3 saat vaxt tələb edir. Və hal-hazırda burada iş prosesi gedir və xalça toxunur. Hansı xalçada, ümumiyyətlə, burada hansı elementlərdən istifadə olunur? Demək olar ki, bizim bütün xalçalarımızda Qarabağın milli xalça bəzəklərindən, naxışlarından istifadə olunur. Burada toxunan xalçada isə istər sufi xəttinə, sufiliyə aid olan xətlər var, yəni yazılar var, onlar da ilmələr vasitəsilə xalça üzərinə köçürülür. Çox təşəkkür edirəm, Ətəfi Məlumat. Çox sağ olun. Bəli dostlar, biz bu günləri xalça sexində gündəlik olaraq iş prosesi haqqında məlumat verdik. Bizdən bu qədər, söz sizdədir. Estafeti yenidən alırıq, təşəkkür edirik və mənə elə gəlir ki, Azərbaycan xanımlarının sehirli əlləri ilə toxunan o bənzərsiz xalçalar illər boyu təravətini saxlayır və əksinə illər onlara təsir etmir. Onların üzərinə əlləşdikdə istədiyin bir məkana səyahət etmək olar. Bəli, böyük sevgi və diqqət tələb edən bir sənət növüdür. Uğurlar arzuyuruq xanımlarımıza və proqramımızı davam etdiririk.